Salam Əfqan bəy, həmişə azadlıqda da. Salam. Əfqan bəy, bir il 6 ay müddətində necə qiymətləndirirsiniz həbsi? Ümumiyyətcə həbsxanada siyasi məhbuslara və digər məhbuslara münasibəti necədir? Siyasi məhbuslar bəzən mənəvi əzab verməyə çalışırlar, söz yox. İndi çöldə mətbuatın dostların həmləsindən çəkinirlər, çox çəkinirlər, söz yox. Sağ olsunlar çöldəki dostlar. İstəyir Facebook aktivləri, fəalları, istəyir digər peşə sahibləri, istəyir mətbuatda olan dostlarımız. Amma ümumi həbsxanalarda mənim materiallar hazırlamışam. 9 reportaj, 9 video olacaq. Orada var Fikrət Məmmədovun məhkəmə və həbsxanalar biznesi, orada yeməklər haqqında var, orada laruk deyirlər, baha-baha mağazadan ərzaqlar. İşgəncələr haqqında yazmışam ki, gestapoya çevrilən həbsxanalar, orada rüşvət, korrupsiya, nə var hamısını yazmışam, hazırdır. İndi bir-iki gün qarşıda vaxtı mən onların hamısını Ceyhun Həsənovun cəza seçmə müəssisələrində açdığı bazar bu var. İnanın ki, mən üzünü valideynlərə tutub deyərdim ki, siz əgər evladlarınızı doğrudan da istəyirsinizsə, bugün çöldə oradan-buradan 5 manat, 3 manat boğazına kəsib, evlad xatirinə aparıb, orada gedirsiniz yaxınlarınızın yanına, pulu verirsiniz, ərzaq falan aparırsınız. Amma orada inanın ki, onların aldıqları nəfəsə görə pul istəyirlər. Durduğu yerdə heç nədən problem yaradıb, Karsda hədə qorxu gəlib, pul istəyirlər. İşgəncələr haqqında da mən bəzi fikirlərimi deyəcəm, faktları deyəcəm. İnsana bu cür işgəncə vermək olmaz. Yenə bu konkret ədliyyə haqqında bunu deyim ki, cəza çəkmə penitensiar xidmətdə çox dəhşət dərəcədə allahsızlıq, dəhşət dərəcədə hələ Tubzon deyilən bir üç saylı müəssisə var. Tubzonda Nizami Quliyev deyəndə hamı dəhşətə gəlir. Nizami Quliyev qəssab, Nizami Quliyev qatil kimi tanır. Əfqan bəy, bu Nizami Quliyev Tubzonun nəyi? Tubzonun rəisidir. Yəni kimsə haqqın tələb eləyənə və yaxud da ki, istəyir bu cinayət aləmi deyilsin, fərq yoxdur. İstəyir Əfqan olsun, istəyir başqa kim ki, öldürmək lazımdırsa, göndərirlər Tubzona. Tubzonda pres deyirlər, işgəncədə öldü, yazırlar ki, aparım deyirlər ki, qara ciyardan, ağ ciyardan falan, nəsə belə, bir don geyindirlər, çox kümək ki, bu yuparlardan bunu razılığa alınır, başqa. Həbsxanlarda korrupsiya, rüşvət, işgəncə, qiymət çox gülməli, gülünc, dəhşət, çox çətin vəzidir. Əfqan bəy, siyasi məhbuslara, jurnalistlərə münasibət necədir? Münasibət dediyim kimi, yenə də bəzi siyasi məhbuslar var, işgəncə də verilir, bəzi siyasi məhbuslar var, hörmət olunmur. İndi kimdə, belə deyək də, çöldə mənim dostum var, internet haqqı çox düşür, qalma qal, biraz çəkinirlər, ola bilsin belə. Amma öz başına buraxılsa, yenə deyirəm, mən bir şeydə təşəkkür edəcəm bunlara ki, məni yaxşı həbs elədər, gedib gözümlə gördüyüm, çöldə bəlkə də heç mən bilməzdim nələr var, orada o qədər iyrənc deyirlər, o qədər negativ hallar, deyəndə deyəcək ki, nə olsun, deyəndə ancaq deyirlər ki, niyə, pisdir, nə bilim, Azərbaycanda vəziyyət yaxşıdır, Heydərliyev parkları, körpülər, filanlar, bu inkişaf, ancaq abadlaşma bunu deyirlər, bu başqa. Mən yaxın vaxtlarda, indi siz hamınızda şahid olacaqsınız, YouTube-da səhifələrim olacaq, həbsxana haqqında 9 harca material hazırlamışam, nəyi varsa bütün hamısını ortaya çıxartacaq. Əfqan bəy, sizi xüsusi tam qaydasında Əzizəzov məhkəməyə vermişdi. Cəllabadın keçmiş icra başçısı, hal-hazırda Yasamal rayon icra başçısıdır. Bu xüsusi tam qaydasında elə oldu ki, məhkəmədən geri götürdü. Bununla bağlı sizinlə hər hansı bir danışıq oldu mu, yoxsa hər hansı bir təzyiq vasitəsi ilə götürülürdü? Yox, çöldə belə deyək, yenə də dostların təzyiqləri də oldu, sağ olsunlar. Amma ola bilsin ki, mənə deyilmişdi ki, səni susturmaq istəyirlər, həbsxanadan belə buraxmaq istəmirlər çölə. Əzizəzovun mən deyədim ki, elə bir orada günahı mı, Əzizəzov belə bir istiham etsin, bəlkə də yadına düşmürdü. Onun yuxarını biləm ki, yuxarını göstərişidir. Əfqanı biraz təzyiq sıxmaq lazımdır, 10 gün qalıb azadlığa, bir ay qalıb seçim qarşısına qalsın, azadlıq yoxsa həbs. Mən həmişə demişəm, istəyir məni öldürsünlər, onsuz da bu hakimiyyətin məmuru mənimdə insan öldürmək elə bir çətin iş deyil, su içmək üçün bir şeydir. Və yaxud da ki, günahsız həbs eləsin, işimi artırsın. Mənim üçün elə bir qorxulu bir şey yox idi. Özüm nəşin edim ki, məni 3 dəfə gətirmişsiniz ki, belə artırın işimi. Elə oldu ki, yəni yuxarının məsləhəti oldu, yəni olursa ki, Əfqana xitam verilməli işinə. Yəni bu görünməyən tərəflər oldu. Əfqan bəy, siz həbsxanada olanda belə deyək ki, həbsdə olan jurnalistlərin içərisində ən kəskin yazanlardan da biri siz idiniz həbsxanada ola-ola.
Yəni indi azad olunmusunuz. Bundan sonrakı fəaliyyətiniz necə? Həmin istiqamətdə davam etdiriləcək yoxsa biraz da güclü, biraz da kəskin olacaq? Yəni mən dediyim kimi, əgər deyirlərsə ki, belə bir MT-nin yəqin ki təbliğatı idi, keçmiş dedixanın ki, ölkə rəhbərinin xəbəri yoxdur falandır. Deyirəm, lap yaxşı, çox gözəl. Ölkə rəhbərinin axı bir şey var. Ölkə rəhbərinin xəbəri yoxdur demək həm ölkə rəhbərinə, prezidentə, həm də xalqa təhqirdir. Yəni ölkə rəhbərinin xəbəri necə olmaya bilər? Bütün dünya indi hansı devirdir? İnternet falan Marsda oturub bütün dünyanın yer haqqında, yerdə, burada bütün dünya ovcunun içindədir. İndi nə isə ölkədə oldu, prezidentin ölkə haqqında məlumatı o vaxt olmaya bilər ki, ya o kar-kar olar, ya da ki, dediyim kimi, nə bilim, hal özündə olmaz. Bu həm milləti təhqirdir, əgər millət 86% səs verib prezidenti seçirsə, o prezident ölkədən xəbər yoxdursa, yəni belə ki, millət seçimin bilmir də, ölkədən xəbər olmayan birini seçib özünə. Həm milləti təhqirdir o, həm də ki, valla prezident də ki, ölkədən doğrudan xəbər yoxdur, çünki məmurların elədiklərindən xəbər yoxdur ki, məmurlar at oynadırlar, qılın çapırlar, bütün nazirlər hamısı bildin elir. Prezidentin xəbəri yoxdursa çox pis. Mən də ölkəmi, vətənim, millətimi sevən, həddini artıq sevən, dəyər verən bir insan kimi, mətbuat nümayəndəsi kimi deyirəm ki, istəyir mən yenidən həbs eləsinlər, istəyir öldürsünlər. Nə var ki, bunlar insanı qəhrəman kimi yox. Sən Əfqan küçədə getdiyi yerdə Əfqanı öldürdülər, cibindən də bir kağız çıxdı ki, başqasının ailəsini əl uzadan axırı belər. Yəni, Əfqanı artıq bir şərəfsiz bir insan kimi öldürmək. Bu hakimiyyət nədirsin gedir? Əxil, və sonda nə demək istəyirdiniz həmkar jurnalistlərinizə, media nümayəndələrinə? Ümumiyyətlə, mən bütün peşə sahiblərinə, əsasən də öz həmkarlarımıza deyərdim ki, mənə də çox deyirlər ki, öz ailə fikirlər. Allah bu sənə bir ürəyə cəsarət. Açıq deyirlər, mən özüm haqqında yaxşı danışmaq istəmirəm. Həmişə də mənə deyirlər ki, ölürsən, hay-haray sal, deyirəm, yox, mən reklamı sevmirəm. Deyirlər ki, artıq sən cəsarəti göstərdin, hücumları, yazıları, ailə fikirləş, nə istəyirsən al. Dedim, mən ailəmi fikirləşirəm, Azərbaycan mənim ailəmdir. Bugün mən 1 manat, 5 manat, 100 fərqi yoxdur, nə qədər pul qazanıb. İnsana əsas lazım olan mənəvi tərəflərdir, mənəvi dəyərlərdir. Gəlin əl-ələ verək, bugün mənim başıma dəyən şillə, qapaz, sabah qonşunun başına dəyir, mən deyirəm ki, ailəni fikirləş, o deyir, sabah onun ailəsində o problem yaranadı, o deyir ki, əşi, öz ailə fikirləş, bizdə belə bir şey var da, valideynlər də güvəl sevdiyinəndir ki, sənə ki, bir söz demə də, amma fərdi ayrı-ayrılıqda bizi əzəcəklər. Mən bir olmağın tərəfdarıyam ki, bir materialım da var ki, bütün dünyanın proletarları və yaxud azərbaycanlılar birləşin. Düzdür, ASTV-də də göstərirlər Azərbaycan. ASTV-yə baxanda bir materialım var idi. Əvvəlində P hərfi atırmışdım. ASTV-nin əvvəlində P. ASTV-yə baxanda adam istəyir ki, məmurlar ətəndə namaz qılsın, Avropa ölkələrinə yuxarıdan aşağı baxsın, filan belə. Bu heç. Bu ASTV-nin hakimiyyətin bir tərəfidir. Düzdür, mətbuat haqqını istəmərəm. Amma fakt göz qabağında budur. Amma gəlin internet kanallarında var. Orada da var hakimiyyətin kanalları. Burada var ki, onu demək istəyirəm ki, gəlin əl-ələ verək, vətəndaş. Hər addım başı tapdanan, hüquqları tapdanan, haqları əllərinin alınan vətəndaşlarımızı, qanımızdır, Azərbaycanımızdır, millətimizdir. Fərqi yoxdur, Azərbaycanda digər ölkəni, yəni digər millətdən də yaşayırlar. Bu ölkənin vətəndaşların qorumaq lazımdır, onların hüquqların haqqı qorumaq lazımdır. Əl-ələ verib, biz bir olması, valla, hakimiyyətdə olan bəzi ata-anası, qaynata-qaynası erməni olan, Sevan gölünün ətrafında hotellər, restoranlar tikən, erməni kilisələrini qaz verənlər filan. Yəni, bunlar bizi əzəcəklər. Bir olmağın tərəfdarı yanında.